Gözəl Azərbaycanımızı salamlayıram. Çox hörmətli, qiymətli insanlarımızı bugünkü gündə onlara yüksək əhval ruhiyyə arzulayıram. Nikbin olsunlar inşallah. Bu çətin vəziyyətdə, bu çətin dövrümüzdə səbirli olsunlar inşallah. Biraz bu səlyanımız haqqında danışmaq istəyirəm. Bu səlyanımız böyük dahilər kimi çox maraqlı insanlar da yetirib. Bizim böyük şairimiz Əliağa Kürşali yazır ki, Lələ, bu ömür həyat nədir? Həyat məhəy daşıdır. Dağdan ağır dərdləri o çiynində daşıyır. Bəzən seviz gətirir, bəzən də göz yaşıdır. Amma yaxşı insanların, dəyərli kişilərin, dəyərli insanların dostudur, sirdaşıdır. Sevir bir sözləri, sevir tək üzvləri, hünərvəri sevir o, hünərə qaxmar çıxır. Bir sifətli, bir sözlü kişiləri sevir o. Bizdə maraqlı bir din adamı olub, Abbalələ. Bu Abbalələ həmişə elə yaşlı məclislərə aparırlarmış. Yaz gülməli adamıymış da. Mən də istəyirəm sizin ürəyiniz yaz atılsın. Bu günləri Abbalələ gedir ustadı Əlquluya dəyməyə. Yaşlı adamıymış Əlqulu da. Gəlir, görür Əlqulu uzanıb. Şkafın üstünə çəliyanlar demişkən bir çoma dərman yığıblar orada. Baxır Abbalələ, baxır Əlquluya, ustadına deyir, ustad nətərsən? Bu da başlayır zarımağa ki, nətər olacam? Ağrıyıram, canım ağrıyır da, görürsən də dava dərman atıram. Bir xeylan dava dərman var. Deyir, ay ustad, və bizə deyirdin ki, bu cənnətdə belə-belə şəftəlilər var, belə-belə almalar var, hülülər var, armudlar var. Nöşün yedmirsən və gedginən o cənnətdə o şəftəlidən, hülüdən yidə. Hərəyə bir də gözəl bir də məkan verəcəklər, bulaq axacaq. Baxır-baxır Əliqulu. Abbalələyə deyir, ay bala, can şirin şeydir. Abba gülür. Həqiqətən də insan elə yaşamaq üçün, insan həyatı davam eləmək üçün müzadilə eləyir insan. Kim sevmir həyatda gözəl yaşamağı, gözəl ömür sürməyi, əlbəttə hamı istəyir. Sağlay aslan. Bu ixtiyarla aslanın dəyişməsidir. Allah aslanımızı rəhmət eləsin. Xəlil deyir ki, ömür sənə verilməyib, boş-boşuna keçirəsən. Ömür sənə verilib ki, ilahinin sevgisini ürəyə köçürəsən. Həqiqət belədir. Həyatda, ömürdə elə yaşamaq lazımdır ki, həyatdan köçəndən sonra nəsə səndən bir iz qalsın. İnsan ömrü niyə azdır? Bu hikməti duyan varmı? Valla yaşasa da 90 ya 100 bu dünyadan doyan varmı?
Kim deyər ki, ayrılığın şərbətini içim daha? Kim deyər ki, bala yüz olmamış bu dünyadan köçüm daha? Arzularım yoxdur sonu, yaşasa da zaman zaman. Valla neçə yaşda köçür köçsün, insan doymur bu dünyadan. İnsan doymur bu dünyadan. Sizə gözəl həyat, firavan həyat arzulayıram. Bir-birinizin qədrin bilin, can deyib can eşidin. İnşallah tezliklə bu ağır, çətin günlər bu millətin, bu xalqımızın üstündən götürüləcək inşallah Allahın köməkliyi ilə.